Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən Xırdalan şəhərində karantin qaydalarını pozan sakinlər cərmələniblər. Reydlər zamanı şəhər ərazisində yerləşən fəaliyyətə icazə verilən obyektlərdə sosial məsafəni gözləməyən şəxslərə xəbərdarlıq edilib. Mağazalara maskasız daxil olan alıcılar, həmçinin maskalardan düzgün istifadə etməyən şəxslər polislər tərəfindən müəyyən edilərək cərimə olunublar. İnsanların sıx toplaşdığı yerlərdə virusun yayılma ehtimalı artdığından polislər tərəfindən həmin məkanlar nəzarətdə saxlanılıb. Həmçinin ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər də polis əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobuslardan düşürülüb. Takside şəffaf ara kəsmələrdən istifadə etməyən sürücülər barəsində də cərimələr tətbiq edilib.